6 ildən sonra erməni girovluğundan azad olunan Şahbaz Quliyev ailəsinə qovuşub. Qafqaz İnfo xəbər verir ki, evinə dönən Şahbaz Quliyevin anası və digər ailə üzvləri ilə görüş səhnəsi sosial şəbəkələrdə yayılıb. İllərdir oğluna həsrət qalan ana sevinç gözyaşları içərisində övladına sarılıb. Xatırladaq ki, Şahbaz Quliyev və Dilqəm Əskərov 2014-cü ildə Kəlbəcərə keçərək öz ata-baba yurdlarını ziyarət etmək istəyərkən erməni əskərlər tərəfindən girov götürülmüşdü. Şahbaz Quliyev və Dilqəm Əskərov dekabr ayının 14-də əsir və girovların qarşılıqlı dəyişdirilməsi zamanı Azərbaycana təhvil verilib. Onlar bir müddət xəstəxanada müayinə və müalicə olunduqdan sonra bugün evlərinə buraxılıb.